Yol hərəkəti qaydalarının həm sürücülər, həm də piyadalar tərəfindən pozulması sonda qəzalarla nəticələnir. Ailə faciəsi yaşanmasın deyə yol nəqliyyat hadisələrini minimuma endirmək məqsədi ilə yol patrul xidməti tərəfindən əhali arasında maarifləndirmə işləri aparılır. Son illər dövlət əhəmiyyətli, xüsusilə Ələt-Astara magistral yolunda nəqliyyat vasitələrinin intensivliyi daha da artıb. Belə olan halda həm sürücülər, həm də piyadalar bir qədər məsuliyyətli və ehtiyatlı olmalıdır. Təəssüf ki, yol patrul xidməti əməkdaşları tərəfindən profilaktik tədbirlər görülməsinə baxmayaraq qəza hadisələri qaçılmaz olaraq qalır. Yol hərəkəti qaydalarına riayət olunması hərəkət edən piyadaların nişanlardan və piyada xətləri haqqında məlumatlı olmalarından ötürü Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin yol patrul xidməti alayının 10-cu tağımı Salyanda tədbir keçirib. Sarvan kəndində yerli icra və bələdiyyə nümayəndələri, müəllimlər, şagirdlər və ictimaiyyət nümayəndələri qarşısında çıxış edən 10-cu tağımın komandiri polis mayoru Qulu Quliyev xidməti ərazilərində baş vermiş yol qəzaları barədə məlumat verdi. Bildirdi ki, ötən il xidməti ərazidə 14 nəfərin ölümü, 2 nəfərin xəsarət alması ilə nəticələnən 8 yol qəzası baş verib. Bunlardan 3-ü piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsidir. Piyada vurma ilə nəticələnən yol nəqliyyat hadisələri işıqlandırılmayan yol sahələrində və piyadalçıların günün qaranlıq vaxtı hərəkət etmələri və nəticədə də sürücülərin ehtiyatsızlığı və yollarda qaydaları kobud şəkildə pozması nəticəsində ağır yol nəqliyyat hadisələri baş verir. Qəzaların əsas səbəbi sürət həddinin aşılması, piyadaların, sərnişin avtobuslarının və taksi sürücülərinin yol hərəkəti qaydalarını pozmasıdır. Eyni zamanda malqaranın nəzarətsiz buraxılması, asfalt beton örtüklü yollardan malqaranın müəyyən olunmamış yerlərdən keçirilməsi də qəzalara səbəb olur. Bizim ərazi heyvandarlıqla məşğul olduğuna görə asfaltdan necə kesmək lazımdır, bunlar hamısını izah elədi, maarifləndirdi. Yol polisinin əhali ilə görüşü və onların maarifləndirilməsi böyükdən kiçiyəcən hamının xeyrinə olan bir işdir. Qəzaların minimuma endirilməsi üçün istər sürücülər, istərsə də piyadalar yol hərəkəti qaydalarına düzgün əməl etməli, hərəkətdə ikən daha ehtiyatlı və məsuliyyətli olmalıdırlar. İctimaiyyət nümayəndələrinin də köməyi ilə yol nəqliyyat hadisələrini minimuma endirmək mümkün olar. Eyüb Məmmədov, Vüqar Məliçov, Salyan.